Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda gecə saatlarında ölümlə nəticələnən ağır qəza baş verib. Moderator az xəbər verir ki, hadisə aeroport yolunun Suraxanı ərazisindən keçən hissəsində baş verib. Azamant markalı avtomobillə Bəyən markalı avtomobilin toqquşması nəticəsində Azamantın sürücüsü dünyasını dəyişib. Hadisə yerinə polis əməkdaşları və təcili tibbi yardım xidmətinin əməkdaşları cəlb ediliblər. Hadisə şahidlərinin verdiyi xəbərə görə Bəyən markalı avtomobilinin sürücüsünün yol hərəkəti qaydalarını kobud şəkildə pozması qəzaya səbəb olub.